görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Dəyərli izləyicilərimiz, bugünləri çox sağ olsun. Canlı yayımımızda gözəl vətənpərvər xeyriyyətçi analarımız, bacılarımız və qardaşlarımız maddi dəstək oldular şəhid qardaşımızın məzarının düzəlinməsi üçün. Dəyərli izləyicilərimiz, şəhid qardaşımızın məzarının pulu 1800 manat yığılıbdır, 500 manat borcumuz qalıbdır. Mən buradan səslənirəm vətənpərvər xeyriyyətçi Azərbaycanın igid insanlarına. Xahiş edirəm, gücünüz nəyə çatırırsa köməkli eləyin. Cəm şəkildə 1800 manat vermişik, 5000 rubl rus kartımızda pulumuz var. Cəmcümüdə 500 manat borcumuz var. Xahiş edirəm, vətənpərvər insanlardan şəhid qardaşımızın məzarı üçün pul yığılır. Kimin gücü nəyə çatırırsa köməkli eləsin. Şəhid anası bizə müraciət eləyibdir ki, Fəqani oğlum, bizə köməkli elə. Yəni, mənim oğlum gedib vətən uğrunda şəhid olubdur. Mənim bir oğlum var idi, o da getdi. Vətən uğrunda şəhid oldu. Onun məzarının böyrləri açıqdır, üstü navestdir. Böyrləri açıqdır, üstünün çardağı tamamilə yekunlaşıb, amma böyrləri açıqdır. Gül alıb gətirib qoyuram, külək vurur, aparır. Ona görə mən istəyirəm ki, mənim də oğlumun məzarının böyrü plastikdən yığılsın. Vətənpərvər xeyriyyətçi insanların sayəsində 1800 manat yığmışıq. Xahiş edirəm, kimin gücü nəyə çatırırsa köməkli eləsin. Cəm şəkildə 2300 manat pul lazımdır. 1800 manat yığılıb, 5000 rubulda kartımızdadır. Xahiş edirəm, kimin gücü nəyə çatırırsa köməkli eləsin. Deməli, dəyərli izləyicilərimiz, 2 dənə canlımızda gələn pullardır. Allah göndərən qardaşlarımızın canını sağ eləsin, bacılarımızın canını sağ eləsin. Və gözəl mənim vətənpərvər qardaşım, İkmət qardaşım 500 rubl göndəribdir. Çox sağ ol. Allah min əvəzin versin. Və Anar qardaşımızın adından 1000 rubl gəlibdir. Təşəkkür edirəm. Əvəz qardaşımız 20 azeyn göndəribdir. Allah min əvəzini versin. Moskvadan Ağcabərdili Seyid Eytibar qardaşımız 1000 rubl göndəribdir. Allah min əvəzin versin. Şəmkirli Elnur qardaşım 700 rubl göndəribdir və bir Allah bəndəsi 1000 rubl göndəribdir. Allah min əvəzin versin və mənim gözəl dostlarım Xəyal Neymət qardaşlar. Xəyal Neymət qardaşlarımız 1500 rubl göndəribdir. Təşəkkür edirəm. Mənim gözəl dostum Maqa 1000 rubl göndərib Jevisk şəhərindən. Təşəkkür edirəm. Allah min əvəzin versin. Və Lənkəranlı qardaşımız 2000 rubl göndəribdir. Adının çəkilməyini istəmir. Təşəkkür edirəm. Toz rayonunun Əyyuflu kəndindən Arzu Usta 10 azeyn göndərib. Təşəkkür edirəm usta. Allah min əvəzin versin. Və mənim gözəl əmim Əmirxan əmi, Allah sənin canını sağ eləsin, sən həməşə kasıbların yanındasan. Əmirxan əmimiz 5000 rubl göndəribdir və bir Allah bəndəsi, kimdirsə bilmirəm, Azərbaycan kartımıza 5 azeyn göndəribdir. Allah min əvəzin versin və həməşə olduğu kimi Ceramboylular oyaqdılar, Xəqani Məmmədova dayaqdılar. Ceramboy rayonunun Dəlməmmətli şəhərindən mənim gözəl dostum Elvin, təşəkkür edirəm, 1000 rubl göndəribdir. Və Eyvaz əmi, Allah min əvəzini versin, Eyvaz əmi 1000 rubl göndəribdir. İntizam Şəmkirli 500 rubl göndərib, çox sağ ol qardaşım, Allah min əvəzini versin, Allah cibinizi dolu eləsin. Şahin Fərəcov 500 rubl göndəribdir. Çox sağ ol. Allah cibinizi dolu eləsin. Və Ceramboylu, mənim gözəl əmim, Allah sağa dəyməsin, məni gözəl Ceramboy qrupuna qoşmuşsan, Elsin əmimə öz minnətdarlığımı bildirirəm və Ceramboy qrupunu salamlayıram. Elsin əmi və qardaşı Eytibar əmi 1000 rubl göndəribdir. Çox sağ olun. Allah min əvəzin versin. Və Şəki rayonunun Böyük Dəhnə kəndindən Pərviz qardaşım 500 rubl göndəribdir. Çox sağ ol, minnətdaram.
və Geranboy rayonunun Dəli Məmmədli şəhərindən mənim gözəl dostum, Səbuhi qardaşım, təşəkkür edirəm, 1000 rubl göndəribdir. Surquddan, Surqud şəhərindən Elman əmi, Allah sağ dəyməsin, Elman əmin 500 rubl göndəribdir və Səbinənin adından 114 rubl gəlibdir. Çox sağ ol bacım, Allah min əvəzin versin, Allah canınızı sağ eləsin. Ağcabərdi rayonundan Qaradolaq kəndindən, Ağcabərdi rayonunun Qaradolaq kəndindən Rahim 650 rubl göndərib. Çox sağ ol Rahim, minnətdaram, Allah cibini dolu eləsin. İmran Şahin oğlu kartından 1000 rubl gəlibdir. Çox sağ ol İmran, Allah min əvəzin versin. Və Neymət Xəyal qardaşlarımız, Allah qazancınıza bərəkət versin, 650 rubl göndəribdir. Ordubad rayonunun Dəstə kəndindən 550 rubl gəlibdir. Arzu balanın adından 500 rubl gəlibdir. Allah min əvəzini versin, Allah canını sağ eləsin. Deməli, dəyərli izləyicilərimiz, Gürcüstanın Marlol rayonunun Kirşəli kəndindən bir qardaşımız 42 manat göndərib. Çox sağ ol, minnətdaram, Allah min əvəzini versin. Masalının Boradigah qəsəbəsindən 500 rubl gəlibdir. Çox sağ olsun, Allah cibini dolu eləsin, Allah min əvəzini versin. Və Geranboy rayonunun Dəli Məmmədli şəhərindən gözəl gitara ustası, gözəl sənətkarımız Hafiz qardaşıma öz minnətdarlığımı bildirirəm. Allah cibinə bərəkət versin. Hafiz Mamedov, təşəkkür edirəm. 1500 rubl göndəribdir. Allah cibinə bərəkət versin, gözəl sənətkar. Və Səbinə bacımızın adından yenə 100 rubl gəlibdir. Təşəkkür edirəm. Geranboy rayonunun Tap Qaraqoyunlu kəndindən adının çəkilməyini istəmir. 500 rubl göndəribdir. Və mənim gözəl əmim, Polad əmi, Allah sağ dəyməsin, Allah səni axsaqqallıqdan əskik eləməsin, Polad əmim 1000 rubl göndəribdir. Mənim gözəl qardaşım, dostum, Rəsul qardaşım 200 rubl göndəribdir. Allah min əvəzini versin, Allah canını sağ eləsin. Və Geranboy rayonunun yenə Tap Qaraqoyunlu kəndindən 500 rubl gəlibdir. Temur balanın adından 500 rubl gəlibdir. Cədəbəyli Nəbiyev Ələkbər 1000 rubl göndəribdir. Təşəkkür edirəm. Bir Allah bəndəsi Azərbaycan kartımıza 10 azeyin göndəribdir və bir Allah bəndəsi 250 rubl göndəribdir. Bir Allah bəndəsi 117 rubl göndəribdir. Masallı rayonunun Hüseynov Elsəvər qardaşım, təşəkkür edirəm, 500 rubl göndəribdir. Allah canını sağ eləsin, Allah cibini dolu eləsin. Və Xan Bakınski, təşəkkür edirəm, 1000 rubl göndəribdir, onun 500 rublunu qaziyə göndəribdir. Allah 1000 əvəzini versin, Allah canını sağ eləsin. Və Nəcəb balamızın adından 1000 rubl gəlibdir. Allah tala 1000 əvəzini versin, Allah ruzinizi bol eləsin. Və hər bir kəsdən xahiş edirəm, mənim gözəl vətənpərvər xeyriyyətçi Azərbaycan xalqım, kimin gücü nəyə çatırırsa, bu videomuza baxan Azərbaycanlılarımın hər birindən xahiş edirəm, fərqi yoxdur, hənsi ölkədə yaşayır, yaşasın, amma onun damarında axan qan Azərbaycan qanıdır. Mən buradan bütün azərbaycanlılarıma səslənirəm ki, bizim şəhid qardaşımızın məzarını düzəlməsi üçün 500 manat borcumuz var və 5000 rublda kartımızda pulumuz var. 1800 manatda ödənişin eləmişik. Kimin gücü nəyə çatırırsa, xahiş eləyirəm hər bir kəsdən, hər birimizin bir azərbaycanlı olaraq borcumuzdur ki, bugünkü gündə biz qazilərimizin, şəhid ailələrinin və veteranlarımızın yanında olaq. Gücünüz nəyə çatırırsa xahiş edirəm, kömək eləyin, borcumuzu bağlayaq. İnşallah 3-4 günə də aparsın ustamız.
məzarın böyrünü düzəltsin, o anamızın qəlbini açaq. Zatən biz o anamız üçün 10 mərtəbə villa versək belə, biz onun şəhid balasını çölə atılan dırnağını belə qaytara bilmərik. Amma hardasa, salam, hardasa o anamız da bir balaca olsa təsəlli tapır ki, vətənpərvər, xeyriyyətçi Azərbaycan xalqı onun yanındadır. Şəhid qardaşımız əlinə silah alıb, vətən uğrunda gedib vuruşanda anasını və analarını, bacılarını biz vətənpərvər, xeyriyyətçi Azərbaycan xalqına əmanət eləyib. İndi hər bir kəsdən xahiş eləyirəm ki, gücünüz nəyə çatırırsa kömək eləyin, düzəyin o 500 manatımızı da aparaq verək, inşallah gətsin, ustamız qurulaşsın. Videomuz yekunlaşır, xahiş eləyirəm, videomuza baxan qardaşlarımız like vurmağı unutmayın. Eşq olsun Azərbaycan xalqına, eşq olsun Xəqani Məmmədovun kanalında olan xeyriyyətçi insanlara.